افل یا رب منی çoxdu günahim bugün Dərgah və gəlmişəm Yoxdur pənahim bugün Ya Gəffar az zunub əflə Ya Settar el-uyub əflə Ya Gəffar el-zunub əflə Ya Settar el-uyub əflə El atmışam daman və bəs nalanəm dərgahından qoma məni pəşimanəm Bəndə-i gümrahım عبد زلیلم خدا یخت امیدیم گدم çaresizem mən hara Allah Allah Sənin qapından başqa hansı qapıya gedək Hara getdiysə bütün qapılar özümüzə bağlıdır Sənin qapın həmişə açıqdır Tövbəmi məqbul elə Əffi eylən əta Sinəmə qaytarma boş Əllərimi etsən xan La ilahə illallah mədəd Ya Hayyu Ya Qayyum Ya Ahad La ilahe illallah madad Ya Hayyu Ya Qayyum Ya Ahad El atmışam daman və bəs nalanəm dərgahından qovma məni pəşimanəm Allahu Ekber Nə gözəl münacatlardır Çalışıram görürsünüz əziz tamaşaçılar 11 gündür bir-birindən gözəl ahənglər, musiqilər və münacatlar ifa eləyən. Bəlkə hansısa biri, məsələn, bu indi oxuduğum Humayun muğamıdır. Bəlkə bu Humayun muğamı, ya o gün oxuduğum, məsələn, Seygah muğamı, ya Mahur muğamı. Hansısa biri ürəyivə dəydi, sözlər də səni tutdu. İlahi, mən bugün tövbə eləyirəm. İlahi, mən bugündən oruç tutacam. Bilmədim, qəflətdəydim. Peşiman olduğumu bildir Allaha, Allah səni qəbul eləyəcək. Bax, hamımızın tərəfindən oxuyuram, başda öz tərəfimdən. Yazma pisəm alimi. Allahu Ekber. Yazma pisəm alimi. Pak elə biçarəyəm. Bəndə-i üsyangerəm. Ya Rəbb, üzü qarəyəm. Lütfü və göz tikmişəm Xaliq Subhanisən Əffələ Qur'anı və Rahim-u Rəhmanizən Ya Gafirəl xəta Ya Rahim Ya Muczilal Ata Ya Kerim
يا غفير الخطا يا رحيم يا مجزل العطا يا كريم. يا الله ای نظر یا غفور عاصیانم بنده‌ام بخشش و محتاجم خجلت و شرمنده‌ام تو تعلیمی تو تعلیمی تو تعلیمی تو تعلیمی یا قوی koymayanam mühnete vardı niyazım bugün mağfiret o rahmete. İlahi sen eğer bu yaxşı bəndələrin Allahısan, bəs mənim kimi günahkarların Rəbbi kim olar? Sen hamının Rəbbisən, günahkar səni çağıranda sen belki hamıdan çok ona lütf eləyərsən, cevap verərsən. Ne olar, ne olar elimden tut, tut elimi ya qavi. Koyma yanam mühnete vardı niyazım bugün mağfiret o rahmete. Ya من كل عظيم يا أحكم من كل حكيم يا أعظم من كل عظيم يا أحكم من كل حكيم.